Əziz uşaqlar, bugünkü məşğələmiz təbiətin qorunmasıdır. Gəlin görək, təbiətdən necə istifadə edirik, onu qorumaq üçün nə edirik? Əgər qorunmasa, nələr baş verir? Gəlin əvvəlcə bir qısa filmə tamaşa edək, ondan sonra sizin fikirləriniz bizim üçün maraqlıdır və biz bu fikirləri müzakirə edək. Thank you.
Yaşınızı bu kadar çok atmalıyım. Evet, çok sağ ol. Benim de bir şey.